İndi təqdim edəcəyimiz kadrları vətəndaşlardan biri çəkərək Xəzər Xəbərin WhatsApp nömrəsinə göndərib. Görüntülərdə diqqət çəkən məqamlardan biri Bakı-Sumqayıt yolunda hərəkət edən yük maşının arxa hissəsindən qoyunların asılmasıdır. Heyvanların ölü və ya diri olduğu bilinmir. Heyvanların bu şəkildə daşınması isə qanun pozuntusudur. Sürücünü hansı cəzalar gözləyir, izləyək. 3 baş xırdabuynuzlu heyvan ayaqlarından asılı şəkildə aparılır. Video Bakı-Sumqayıt yolunda lentə alınıb. Kadrlardan görünür ki, 41BC341 dövlət qeydiyyat nişanlı yük avtomobilindən 3 qoyun asılaraq aparılır. Amma həmin heyvanların ölü və ya diri olduğu bilinmir. Baş Dövlət Yol Polisi İdarəsinin şöbə rəisi Kamran Əliyev deyir ki, bu görüntülərdə birmənalı olaraq yükdaşıma qaydaları pozulub. İnzibati xətalar məcəlləsinə görə həmin sürücü 40 manat məbləğində cərimə edilməlidir. Dövlət Baytarlıq Nəzarəti Xidmətinin sektor müdiri Ramiz Salmanov deyir ki, burada həmçinin heyvanların mühafizəsi haqqında qanunun tələbləri də pozulub. Heyvanların əslində öldürülməsi zamanı da onların mühafizə olunması, kəsimi zamanı da onların əziyyət verilməməsi qanunvericilikdə nəzərdə tutulub. Hər halda, hansı yolda o heyvanın ya diri olması, ya öldüyü vəziyyətdə oradan asılması qanunvericiliklə qadağandır. Qeyd edək ki, baytarlıq haqqında qanunun tələblərini pozan şəxslər 100-200 manat məbləğində cərimə olunur.